Əslində Rusiyanın bu proseslərin hansı nöqtəsində dayandığını tam olaraq müəyyən edə bilmirik, amma Azərbaycanın yanında olan Türkiyə var. Əgər müharibə başlayarsa, Türkiyə Azərbaycana hansı formada dəstək göstərə bilər. Türkiyə ilə Azərbaycan arasındakı yaxınlaşma, dəstək prosesi artıq başlayıb. Bu şo bəyanatından əvvəl başlayıb və şo bəyanatında daha da güclənən istiqamətdə gedir. Burda əsas e, istiqamətlərdən və e, məsələ və layihətlərdən biri də bizim müdafiə sənayemizin inkişaf ettirilmiş olmasıdır. E, bu günlərdə dövlətlərin öz müdafiəsini qura bilmələri üçün öz milli yazılımlarının olmaları, öz milli kriptolarının olmaları çox əhəmiyyətlidir lisansa bir dövlətdən bir raket ala bilərsiniz, hər hansı bir təyyarə ala bilərsiniz, amma sizin milli yazılımınız, kriptonuz öz elinizdə deyilsə, o istəndən şəkildə başqa bir dövlət tərəfindən idarə oluna bilər, ona müdaxilə ola bilər. Nəticədə bir faciə ilə qarşılaşa bilərsiniz. Azərbaycanla Türkiyənin yanaşması budur. Milli yazılımlı, milli kriptolu, öz istehsalımız olan avadanlıqların istehsal edilməsi və nəinki istehsal edilməsi, hətta xarici bazara çıxarılması Da hazır bu gün Azərbaycan ordusu öz ordusunu rahatlıqla zirehli texnikalar, dənazlıcı müdafiə sanasını istehsal edir. Siz zirehli texnikalarla təmin edə bilər. Bir sıra iri və kiçik çaplı silahlarla təmin edə bilər. Bu ciddi bir irəliləyişdir. Bundan başqa da ordu daxilində müəyyən bir inkişaf mərhələsi və prosesi bu sürətlə getdi. Və biz bilirik ki, komando birləşmələrinin yaradılması bu gün hər ordu korpusunun tərkibində ya bir komando birləşməsi var. Hətta bəzi oldu korpusları ki, tamamilə birlik alına gətiriləcək. Və bu birlicə, bu cür belə komando birləşmələrinin olmaları və komando birləşməsi sadəcə quruda əməliyyatlar deyil, eyni şəkildə onların havadan dəstəklənməsi və müştərək əməliyyatlarda sürətlə reaksiya verməsi üzərinə hesablanıb. Bu deməkdir ki, Azərbaycan bölgədə, reydonda güclü ordulardan biri halını gələ biləcək haldadır və bu da onun mütəfiil olan Türkiyə ilə olan münasibətlərlə tənzimlənəcəkdir.